Əylənərək qazanmağa davam edirik. Sizə uğur gətirəcək 6 rəqəmi 6566 nömrəsinə SMS-lə göndərin və ya zəng edərək canlı yayıma qatılın. 6 rəqəmi tapın və avtomobil sizin olsun. 5, 4 və hətta 3 rəqəmi tapanlar məişət texnikasının sahibi olacaqlar. Qonaqlarımız Elnarə Abdullayeva və Yaşar Yusuf olacaq. Sabah saat 19-da baş sponsor Xəzər Lada.